Bu mənim qızım Aytəndir. Qurbanova Aytən Şirin qızı. 9 yaşı var. Anadan gəlmə bu çanaq çıxığı displaziyası xəstəsidir. 6 dəfə çanaqlarından çox ağır əməliyyatlar keçirdib. Hazırda da yeriyə bilmir, yataq şəraitindədir. Yeriməsi üçün də davamlı olaraq fizioterapiya olunur. Fizioterapiyalarımız da Romatin Fizioterapiya Mərkəzindədir. 1 aylıq müalicəsi 1800 manatdır dostlar. Tək anayam, çarəsiz anayam. Dövlətdən, heç bir yerdən gəlirimiz, köməyimiz yoxdur. Qızımın müalicələri üçün sizlərdən kömək istəyirəm. Baxın, bu da onun hər gün gündəlik qəbul etdiyi dərmanları. Artıq tək başına qarşılaya bilmirəm. Balam əlavə olaraq da bronxial asma xəstəsidir. Bilmirəm, heç hansı birinin müalicəsinə başlayayım. Sadəcə yeriməsi üçün sizlərdən kömək istəyirəm. Xahiş edirəm, mənim balamı yataqda qalmağa qoymayın. Mənim balamı pula görə yataq şəraitində qalmağına icazə verməyin. Xahiş edirəm, bu pulsuzluğun üzü qara olsun. Nə olar, xahiş edirəm, mənim balama kömək edin. İndi əməliyyat yerlərini göstərəcəm. Ola bilər, inanmayanlar var. Bu biri. Aytən, o birisinə baxaq. Baxın, bu ikisi. Düzdür, düzəlim, aç. Yan üstə çeviril. Ay, sağ ol, baxın. Bu ikisi. Aytən, o birisinə də baxaq. Çevir. Baxın, bu da 4'ü. Ümumilikdə 6 dəfə çanaqlarından çox ağır əməliyyatlar keçirdib. Sol çanağında da orada implant var. Davamlı olaraq da bayaq dediyim kimi fizioterapiya olunur. Gözəl insanlar, xahiş edirəm, kimin nə fitrə zəkatı varsa mənim balama göndərin. Sizin o 1 manatlarınız mənim balamın bir addımı deməkdir. Xahiş edirəm, köməyinizi, dəstəyinizi, dualarınızı mənim balamdan əsirgəməyin. Çox sağ olun. Allah hər birinizdən razı olsun. Allah köməyiniz olsun.